Ə dərsimiz fəzalar qurularıdır. Birinci başlayırıq çoxhüzlərdən. Çoxhüzlərin biri e, deməli 5-ci sinfdə keçmişük kubla paralelepipeddir. Kubla paralelepipedin fərqi nədir? Paralelepipedin bütün e, yəni izləri düzbucaqlı olur. Ona görə də paralelepipeddə nə deyilir? Düzbucaqlı e, düz paralelepipeddir. Düzbucaqlı paralelepipedin birinci təbələrindən danışaq. Nəçə təbəsı olur? 8 tərəfəsi olur. Ut təpələ gülüstü, ut hissələri. 8 tərəfəsi olur. E, tilləri də bu xətlərdir də, 12 dili olur. Neçə üzü olur? Evin neçə divarı var? 6. 6 dənə üzü olur. Oturacağın tərəfləri eni ilə uzunluğa qırar. Buna a, b. E, bura bu hissiyə isə hündürlük deyilir. Biz deməli parlepetin perimetrin tapananda keçədən bütün tərəflərin cəmi deməkdir. Məsələlərdə çox zaman perimetri necə verir? Tillərinin uzunluqları cəmi. Neçədən hündürlüyü var? 4 dənə. Neçədən eni var? 4 dənə. Və bu buna bərabərdir, bu da buna. 4 4 bir-birinə bərabərdir. Uzunluqlarda, enlərdə bir-birinə bərabərdir. Ona görə də tillərin uzunluqları cəmi a + b + h * 4 düsturu ilə hesablanır. Səhfin sahəsini tapanda əslində baxın evimiz ev özü paralelepiped formasındadır. Qarşı divarlar bir-birinə bərabərdir. Bu divar nəsə də qulağa şey bilgiz. Çünki sizə də keçəcəm elə sonra bax. Bu divarla bu divar bərabərdir. Hə. Qarşı üzlə bir-birinə bərabərdir. Baxın bura deməli evin enidir, bura nədir hündürlük. Bu üzün sahəsi nədir? Eni vursun hündürlüyü. Yəni olsun b vursun h. Bu da ona bərabərdir. Neçədən olacaq? 2 dənə. 2 dənə b vursun h. Sonra bu divarın sahəsini tapanda uzunluq vursun hündürlük. a vursun h. Bundan yerə neçə dənədir? 2 dənə. Bunu da 2-yə vuracaq. Yerdən pataloq, yəni oturacaqlar sayılır. Oturacaqların sahəsi də bura A-dır, orada A. Bundan da yerə neçə dənədir? 2 dənə. Də A vurulsun B. Buların hamsından ikisini çıxardırıq. Düsturumuz hansı şəkildə gəlir? F şəkildə A B vurulsun H + AH + AB şəklində gəlir. Otur ordan qulaq asdırsan. Sonra həcmin tapanda isə parallelpeditin n-in, uzunluğunun, hündürlüyün bir-birinə nəyinirik? Vururuq. Bu da paralelepipedin həcmidir. Kub daha rahatdır. Kubun çünki bütün tərəfləri bərabərdir. Bütün tərəfləri bərabər olan düzbucaqlı paralelepipədə nə deyilir? Kub deyilir. Burada en uzunluq, hündürlük söhbəti yoxdur. Bir dənə til var. Tilin verilib. Tilin A veribsə, deməli biz perimetrin tapanda kubun neçə tili var? 12. 12-ni vuracaq nəyə? Bir tilinə, A-ya. Olacaq 12 vurulsun A sahəsini tapanda isə kubun hər bir üzü nədir? kvadratdır. Kvadratın da sahəsi hansı düstulla hesablanır? a kvadratında. Neçə üzü var? 6 so, olur 6 vursun a-nın kvadratı. Həcmini də tapanda burada a-nın h-ın b-nin yeri hamısı a-dır. a-nı da 3 dəfə öz-özünə vuran da olur a-nın kubu. Aydındır? İndi keçirik deməli silindirə. Silindrin axlışı nədir? Silindr bilirsinizsə, borular silindr formasındadır. Silindrin oturaqları nədir? Çevrələr. Oturaqlar çevrələrdir. Bunu axlışını biz e, yazsaq, bir düzbucaqlı alarız. 2 dənə də çevrə. Bu çevrələrin də sahələri bir-birinə bərabər olar. E, Fəza fiqurudur. Bu da formula adına gedir e, silindr. Silindrin oturacağının radiusudur. Oturacağın radiusunu r ilə qeyd eləsək, oturacağın sahəsi nə olacaq? Biz bilirük də, e, dairənin sahə düsturu nədir? P, p. p. vurulsun r-in kvadratıdır. Və burdan da neçə dənədir? Burda da p vurulsun r-in kvadratı. İs biz, biz biz bunu açanda, bu hissəsi silindrin hündürlüyüdür. Buna h yazırıq. Bu hissə nisbət, bu çevrənin kənarının uzunluğudur da. Yəni çevrənin uzunluğudur. Bu çevrənin uzunluğu həm düsturla hesablanır. 2 pi 2 pi düsturu ilə hesablanır. Biz burada düzbucaqlı alırıqsa, ki, qayda var, sonra yəldəsə. Düzbucaqlı alırıbsa, bu düzbucağın sahəsi nəyə bərabər olar? Eni vurulsun hündürlüyün uzunluğu. Ha vurulsun 2 pi. Bəli, 2 pi vurulsun h. Səthinin sahəsi deyəndə, səthinin sahəsi deyəndə nə demir? Buların hamısını toplayırıq. Yəni ağçılışları toplasaq onun səthinin sahəsini alarız. Yəni S silindrin tam səthinin sahəsi bərabərdir. Bu nədir? Bunun düzbucaqlının sahəsi, yəni 2πh + 2 dən oturacaq olduğuna görə 2π kvadrat olur. Və burdan 2π-ni çıxarda bilərik, doğrusu. 2π-ni çıxarsaq burada nə qalacaq? H istə, burada da r-in biri gedib biri qaldı. h+r qaldı. Aydındır? Ya səthinin sahəsidirsə, bu tam səthidir. Ya səthinin sahəsi desə bir dənə budur. Yan səthinin sahəsi budur. Oturacaqlarının sahəsi desə belə qeyd olunur. 2π-nin kvadratıdır. 2 dənə şey, olaraq, də axı. Cübiyaların paralelepipetdə də Bizə nə deyə bilər? Ya səthinin sahəsini deyə bilər. Ya səthinin sahəsi